Azərbaycan Belarusdan Polonez reaktiv yayılım atəş sistemi alır. İlk partiyada Belarus 10 yayılım atəş sistemi göndərəcək. Bu haqda yazan Kommersant nəşrinə Belarus Müdafiə Nazirliyindən bildirilib ki, ixrac haqda hüquqi sənədlər tam hazırlanıb, Azərbaycan tərəfi isə maliyyə məsələlərinin həllini tamamlayır. Polonez reaktiv yayılım atəş sistemi düşmənin iri hərbi strateji obyektlərini, aerodrom və bazalarını məhv etmək təyinatlıdır.